Ölkəmizdə səhiyyənin inkişafı ilə bağlı islahatlar dövlətin həyata keçirdiyi sosial siyasətin başlıca istiqamətlərindən birini təşkil edir. Səhiyyə ilə bağlı xüsusi dövlət proqramlarının hazırlanaraq həyata keçirilməsi, əhalinin sağlamlığının daha etibarlı şəkildə qorunması, onların ən yüksək tibbi xidmətlərlə təmin olunmasına zəmin yaradır. Sumqayıt şəhərində fəaliyyət göstərən səhiyyə ocaqları müasir səviyyədə təmir olunaraq sakinlərin istifadəsinə verilib. Sumqayıt şəhəri 2 nömrəli doğum evi dövlətin səhiyyə göstərdiyi diqqət və qayğıdan bəhrələnib. Ölkə başçımız İlham Əliyevə, Sumqayıt İcra Hakimiyyəti Zakir Fərəcova öz dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm. Uşaqlara və mənə xüsusi diqqət göstərilir. Səliqə, səhman, yeməklər hamısı öz qaydasındadır. Çox gözəl həkimlərimiz, çox gözəl uşaq baxıcılarımız, çox gözəl komfortumuz var. Hər bir şeydən razıyam. Çox təşəkkür edirəm həkimlərimizə. Yeməklərimiz, qidalarımız, hər bir şeyimiz tərtəmiz. Yəni, yataq yerlərimiz, çox razıyıq. Bildirək ki, doğum evi 3 mərtəbədən ibarətdir. 77 çarpaylıq bina ən son texnoloji nailiyyətlərə əsaslanan avadanlıq və cihazlarla təmin olunub. Burada mamalıq, ginekologiya, reanimasiya və s. şöbələr fəaliyyət göstərir. Müxtəlif tədbir və seminarların yüksək səviyyədə təşkili üçün Aqçalıda mövcuddur. Bizim doğum evi 1964-cü ildə inşa edilmişdir. 1984-cü ildə əsaslı təmir olunmuşdu və bir sayılı şəhər xəstəxanasından ayrılmışdı. 2012-ci ildə Cənab Prezident tərəfindən onun sərəncamı ilə Səhiyyə Nazirliyi tərəfindən əsaslı təmir olunmuşdur. 2013-cü ilin noyabr ayında biz yenidən yeni təmir olunmuş və bütün müasir avadanlıqlarla təmin olunmuş doğum evində yenidən iş fəaliyyətimizi davam etdiririk və bizim Sumqayıt şəhər rəhbərliyi tərəfindən də bizə çox böyük diqqət göstərilir. Bizim bütün xəstəxanamız dərmanla, qida ilə təmin olunur. Bizim xəstələrimiz hamısı bizdən razı gedirlər. Xəstəxanamızda doğum evində evdən qidaların gətirilməsi, yəni ki, qadağa qoyulubdur, ona ehtiyac yoxdur. 4 dəfə tam keyfiyyəti və kəmiyyəti qənaətbəxş şəkildə biz təmin olunuruq. Buna görə Cənab Prezidentə və bizim şəhər başçımıza dərin minnətdarlığımızı bildiririk. Doğum evinin həyat yanı sahəsi abadlaşdırılıb, ərazidə bardurlar düzülüb, yaşıllıqlar salınıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.